Qazaxstan prezident administrasiyasının mətbuat xidmətindən verilən məlumata görə, Qazaxstan prezidenti Kassym-Jomart Tokayevlə Ermənistanın baş naziri Nikol Paşinyan arasında telefon danışığı baş tutub. Tokayev iki tərəfli münasibətlərin inkişaf etdiyini, möhkəmlənməsinə hər iki ölkənin hökumət və parlamentləri səviyyəsində fəal siyasi dialoq qarşılıqlı fəaliyyətin kömək etdiyini qeyd edib. Tərəflər nəqliyyat, loqistika və ticarət kimi sahələrdə əlaqələrin inkişaf etdirilməsi üçün perspektivli istiqamətlər müəyyən edib qəmiyətləri müzakirə ediblər. Ermənistan hökumətinin başçısı Qazaxstan liderini ölkəsinə səfərə dəvət edib və dəvət Tokayev tərəfindən qəbul olunub.